Şuşa şəhərinin içməli su təchizatının dayanıqlığını təmin etmək və kiçik kirs mənbəyindən asılılığı aradan qaldırmaq üçün şəhəri əvvəllər də su ilə təmin edən Zarısılı mənbəyi və Zarısılı Şuşa magistral kəmərində aparılan təmir bərpa işləri yekunlaşıb. Şəhərə yeni mənbədən suyun verilməsi təmin olunub. Müdafiə Nazirliyinin müvafiq bölmələri ilə birgə təhlükəsizlik tədbirləri görülməklə Şuşadan 11 kilometr məsafədə yerləşən Zarısılı mənbəyi və Laçın Şuşa avtomobil yolunun kənarı ilə çəkilmiş magistral su xətti tam təftiş edilib, kəmərin qəzalı hissələri müəyyənləşdirilib. Azərsu Açıq Səhmdar Cəmiyyətinin Bakıdan və Cəbrayıl su kanal sahəsindən ezam olunmuş mühəndis texniki heyəti qısa müddətdə qəzaları aradan qaldırıb, kəmərin sıradan çıxmış hissələrini dəyişdirib. Eyni zamanda mənbədə olan 3 su götürücü qurğudan ikisində təmir bərpa işləri başa çatdırılaraq mənbənin məhsuldarlığı artırılıb. Kəmərlə nəqli olunan içməli suyun mərkəzi anbara və buradan da şəhər şəbəkəsinə ötürülməsi təmin edilib. Anbarda generator quraşdırılıb, zərərsizləşdirici qurğu istismar verilib. Şəhərin ambardan yüksəkliyidə yerləşən ərazilərinin su təminatının aparılması məqsədilə ambarda yeni nasos quraşdırılıb. Kiçik Kirs və Zarısılı mənbəyindən Şuşa şəhərinə lazım həcmdə suyun gətirilməsi təmin olunubdur. Artıq xidmət heyətinin xidmət etdiyi və məskunlaşdırdığı binalar, tikililər, qurğular və obyektlər normal qaydada içməli su ilə təmin olunur. Baş verən qəzaların eyni zamanda hidravlik tənzimlərinin aparılması məqsədilə Azərsu Səhmdar Cəmiyyətinin mühəndis texniki heyəti və qəza birqadası Şuşa şəhərində 24 saatlıq xidmət təşkil edib. Eyni zamanda zərurət olduqda maşınlarla suyun daşınması üçün su doldurma məntəqəsi yaradılıb. Qeyd edək ki, Şuşa şəhəri işğaldan azad olunduqdan sonra şəhərə içməli suyun verilməsi tam dayanmışdı. Düşmən şəhəri tərk edərkən magistral su kəmərini də sıradan çıxarmışdı. Yaranmış içməli su probleminin həlli məqsədi ilə ilkin olaraq Daşaltı kəndinin içməli su təchizatı bərpa edilib və Şuşa şəhərini müvəqqəti olaraq maşınlarla su ilə təmin etmək üçün Daşaltıda su doldurucu məntəqə yaradılıb. Sonra kiçik kirs mənbəyinə və uzunluğu 9,4 kilometr olan kiçik kirs Şuşa magistral su kəmərinin qəzalı hissəsində bərpa işləri aparılaraq noyabrın 25-də Şuşa şəhərinə suyun verilməsi təmin olunub.